Anesteziya ömrü qısaldırmı? Baku City Hospitalın anesteziolog-reanimatologu Famil Mustafayev cavablayır. Xeyr, ümumi anesteziya ömrü qısaltmır. Əksinə, deyərdim ki, ömrü uzadır. Belə təhlil edim sizin üçün. Ümumi anesteziyanı kim alır? Bir xəstə. Əgər bir xəstənin səhhətində bir problem varsa, bu problem bildiyimiz kimi zaten bunun ömrünü sual işarəsi altına qoyur, təhdid edir. Bu problemdən qurtarmaq üçün bir cərrahi əməliyyat olunmalıdır. Cərrahi əməliyyat olunması üçün anesteziya almalıdır. Anesteziyasını alır, cərrahi əməliyyat olunur və o problemdən qurtarır. O problemdən niyə qurtardı? Çünki normal yaşaması, ömrünün uzun olması üçün qurtardı. Deməli, buradan nə anlama gəlir? Ümumi anesteziya cərrahiyyə ilə bir yerdə xəstənin ömrünün uzadılmasında böyük rol oynadı. Və bu baxımdan mən demək istəyirəm ki, ömrü anesteziya qısaltmır, əksinə ömrü uzadır. Doktor həmçinin digər həkim həmkarlarından daha məsuliyyətli və ağır sahədə işləyən, pasiyentlərin sağlamlığı naminə səhhətlərinə təhlükə yarada biləcək preparatlarla çalışan anesteziyologları 16 oktyabr Ümumdünya Anesteziya Günü münasibəti ilə təbrik edib. 16 oktyabr Ümumdünya Anesteziya Günüdür. Anesteziyanı icra edən həkim anesteziyologdur. Bir anesteziyolog kimi hər il mənə deyəndə ki, doktor, bugün sizin gününüzdür, gününüz mübarək. Mənim gözümün önündən sözün əsr mənasında anesteziologun əməliyyat blokuna hər kəsdən əvvəl daxil olduğu, işin sonunda hər kəsdən sonra çıxdığı əzimlə çalışması, anesteziologlar arxa cəhbədə hər daim fədakarlıq göstərməsi gözümün önündən keçir. Mən də bu professiyanın sahiblərindən biri kimi bütün kollegalarımı bu gün münasibəti ilə ürəkdən təbrik edirəm. Hər daim uğurlar arzu edirəm. Günümüz mübarək olsun deyirəm. Hər kəsə uğurlar. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatına üzv olan 56 ölkənin məlumatlarına əsasən, dünyada hər il təxminən 230 milyon həyati vacib cərrahi əməliyyat həyata keçirilir. Anestezik prosedurların 0,4-0,8% ağır zədə və ya ölümlə nəticələnir.